Milli Məclisin keçmiş spikeri deputat Oktay Əsədovun həyat yoldaşı Zemfira Əsədova 2009-cu ilin martında New Yorkun Lincoln meydanı ətrafında dəyəri 1 milyon 825 min dollar olan iki otaqlı mənzili almaq barədə Douglas Elliman Real Estate əmlak şirkəti ilə razılaşma əldə edib. Müqabiləyə görə Oktay Əsədovun Bakı şəhəri Xaqani küçəsi 25-də qeydiyyatda olan xanımı Zemfira Adilqızı Əsədova New York Manhattan 243W 60th Street Apartment 3B ünvanındakı mənzil üçün məbləğin ilkin 182.500 dollarını onu imzalayarkən, qalan 1 milyon 642.500 dollarını isə əmlakın alıcının adına keçirilməsindən sonra ödəməli idi. Vəsait JP Morgan Chase Bank üzərindən Belkin, Borden, Wing and Goldman LLP-nin hesabına ödəniləcəkdi. Lakin müqavilə hazırlansa da bəlli olmayan səbəblərdən Əsədovlar mənzili son anda almaqdan imtina ediblər və mənzil həmin ilin avqustunda həmin qiymətə başqa bir şəxsə satılıb. Bununla belə Əsədovlar ölkə xaricində bahalı mülk almaq sevdasından vaz keçməyiblər və bir müddətdən sonra keçmiş spikerin ailəsi bu istəklərini Türkiyədə reallaşdırıblar.